Belə, zaps artıq başladı və gəlin birinci sizin oxumalı olduğunuz mövzulardan və mənə verməli olduğunuz suallardan başlayaq. Siz bugün üçün fiziki və kimyəvi hadisələr, reagentlər və reaksiya məhsulları, bir də kimyəvi reaksiyaların təsnifatı. Ümumiyyətlə, reaksiya anlayışına giriş haqqında öyrənməliydiniz. Videolara baxmalıydınız və bu barədə mənə suallar yazmalıydınız və bunun ardınca da dediyiniz kimi test 5 var idi. Test 5-də qalmışdı, yəni onu da yazmalıydıq. Yəni, baxaq görək, nə suallar vermişsiniz mənə bu mövzu ilə bağlı. Paylaşmamışam mı? Aa, bir dəqiqə. Aa, bəzən unudur. Aha, indi görüntü var mı? Var var. Deməli, müdavim sualları. Yəni, baxa görə nələr yazmışıq bura. Emil'dən almışıq cavab. Sual. Eyvazov Kənandan almışıq. Çox zəif. Uşaqlar, yəni mən bu qədər yeni mövzu ilə bağlı, bu qədər zəif sual verən şagirdin mövzunu başa düşdüyünə şübhə ilə yanaşıram. İndi buyurun, bir-bir hamınızdan soruşacağım ki, niyə sual yazmamışsınız? Baxın, çox qəribədir, yəni sual yazmamağı da sual verərlərmi? Bəli. Çünki bu yeni bir mövzudur. Yəni, siz mövzunun üstündən iki dəfə keçmişsiniz ki, deyim, hər şey aydındır. Səmə, buyur, niyə sualın yoxdur, Aytama? Mən suallar şifa verə bilərik. Səma, o şifahi sual vermək, bilsən, mən bu sualları bura niyə yığıram? Bunu dəfələrlə demişəm, yaxşı, bir də sənə görə təkrarlayım. Bura bir bazadır. Fikir ver, bütün qruplarımda mənim verilən suallar hamısı buradadır. Bu baza nə üçündür? Bu baza sabah mənim videolarımın, resurslarımın üzərində işləyəndə mənə lazımdır. Sən mənə sualı burada verdiyin şifahi, Səma. Mən sənin sualını aldım, cavablandırdım, qaldı burada. Başa düşdün, getdi. Nə sən cavabı xatırlayasan, bəlkə sən cavabı xatırlayasan, orada haqsızlıq eləməyim. Mən amma o sualı fakt olaraq xatırlamayacağım. Amma sənin sualın bura düşəndə, mən illər sonra belə olsa, nəsə bir video materialı yığanda, bu sualların spisokuna baxıb bilirəm ki, misal üçün deyirəm, 2023-cü ilin avqust ayının 3-də keçirən dərslərdən birində Eyvazov Kənan mənə bu sualı vermişdi. Deməli, bu məsələ mənim videolarımda tam əks olunmayıb ki, şagird mənə bu sualı verir. Fikrim çatdırmı? Yəni, bunlar sizin bir növ gələcək nəsillərə qoyduğunuz mirasdır. Resursların təkmilləşdirilməsi üçün sizin qatqınızdır. Ona görə ora yazın. Və ona görə mən məcbur eləyirəm ora yazın. Yaxşımı? Yəni, bir-birimizi düz başa düşək. Sırf force olsun deyə buranı açmırıq. Yəni, yadda qalsın deyə buranı açmırıq. Aydın mı, Səma? Tamam. O zaman mən bir-bir soruşuram, niyə sual yazmamışsınız? Deməli, bir-bir gələk buradan. Emil yazıb sualını, tamam, onun sözüm yoxdur. Əsmər, niyə sual yazmamışsınız, Əsmər? Heç mi çıxmadı sual? Səma, sən sual bura yaz. Hə, necə? Dərs yazmamışdım, bir də 10 gün. Ay, sual. Görsən mi? Deməli, sual verməməyin səbəbi oldu ki, mövzuya baxmamışam. Düz mü? Aydındır. Nərmin, niyə yoxdur sual, ay Nərmin? Mən bilmədiyimi qeyd gördüm, ona görə yazmadım. Yox, indi o qeydlərini də bizə verdi, ha? Bax, yaz ora onları. O bilmədiklərin ki, var ya, mənə verməli idi, nə öyrənmək üçün, onları yaz ora. Yaxşı, təməlli eləməyək. Tamam. Nicat Həsənov, burada niyə sual yoxdur, ay Nicat? Mən mövzum, mən tam başa düşməmişdim, mən onu görməm. Aha, o yəni videoları izləməmsən, yoxsa izləyib başa düşməmsən? Yox, mən videoları mən izləyirdim, mən siz göndərdiniz mən qrupa. Amma mən mövzu nəsə mənə çətin gəldi, mən ağlıma sual da gəlmədi. Aha, oldu. Onda bugün biz danışandan sonra sən bir də izlə, səndən mən gələn dərs yəni sual alacaq, yaxşı mı? Hə, olsun mən. Tamam. Rəmzi, niyə yoxdur sual? Mənə videoya deyilməmişəm, əslində bizdə mənim həm işıq olmadı, ayrıca vəfəd olmadı, yalnız tapışıq həlləmişəm, videoya izləyəməmişəm. Bəs yaxşı, sən videoya izləməmiş tapışıq nə tər həll edirsən, yəni, haradan öyrənmişsən? Yox, mənim tapışıqlar, baxdım mənim, həll etdim mənim onları. Evi ki, mənim bizdə işıq gəldi az əvvəl,
Onda ben yazmışım. Tamam. Eyni şey Videonun sənə də sonunda aiddir. demişim. Bilim, eyni şey. Nizade dediğim sənə də aiddir. Gəlin dəfə baxacağım suallar üçün. Yaxşı? Yaxşı. Tamam. Səma yəqin ki yazır suallarını. Bunu keçdik. Və Tunar Şıxseydov. Şıxı hanı suallar? Mən sual yoxuydu. Ona görə yazmadım. Tunar, sualım yoxuydu. İki cür başa düşürəm. Bu mövzunun üstündən 10 dəfə keçmişik. Hər şey crystal clear. İngilizlər demişkən. Yəni ki, no any issue. Və ikinci məsələ də oldu ki, baxmamışam, bayaq olduğu kimi, ümumiyyətlə mövzudan xəbərim yoxdur. Məncə, səndə birincidir. Tunar, səndə iki hesabdır, o birisi hesabdan ayrıldı da, yaxşı. İki eyni hesabdır iki qurbudan, ona görə səsini eko verir. Tamam, o zaman səndən sabah sual gözləyirik. Məstanov, Turan, hanı sizin suallarınız, bəyəfəndi? Hanı sual? Müəllimin əslində videonun hamısını baxa bilməmişəm. Yəni, baxdığım hissəyə olan, aid olan sualları yazmışam. Hara yazmışsan, aid bunlar? Mən testlərdə var idi. Mən baxdığım hissəyə aid olan, yəni baxdığım hissədən öyrənimsə, o sualları yazmışam. Yox, sən anlamadın, nə bizi? Biz o sual demirik. Biz deyirik ki, mövzunu izləyəndə başa düşmədiklərinlə bağlı olan suallar, yəni mənə verməli olduğu suallar. Hani onlar buraya yazmalıydın axı? Mənden dediğimdə mən videoya tam baxmamışam. Ay, sol, tam baxmamışam. Bu aydındır. Bu başqa cavab. Gözəl, səndən deyin şəkildə gələn dərs üçün yenə sual gözləyirəm. Və artım var. Artım var. Hardan başlayaq? Deməli, Kənandan başlayaq. Eyvazov Kənandan. Kənan birinci sualı belədir ki, deyir ki, elementlərin sabit və dəyişkən variantlı olmasını hardan bilmək olar? Məlum olar, yəni, bu qrupdandır. I'm sorry. Ay, bir dəqiqə, Kənan, hə, Kənan olursa qrupda axı, mən heç saatlara baxmıram, tarixlərə. Üzr istəyirəm, hə, kompleks birləşmə nədir, hə, düzdür, o obisi qrupdur. Üzr istəyirəm, o sizin qrup deyil, ona görə. Yaxşı, Emirin sualını oxuyaq onda. Deyir ki, məlim deyir, maddələri qızdıran zaman kütləsində dəyişiklik baş verir, bəs maddən soyulan zaman kütləsində dəyişiklik baş verir. Gözəl. So complicated question you have asked to me. Çox mürəkkəb bir sual verdin mənə. Açıq deyim, belə bir sual gözləmirdik. İndi, maddələr qızdırılanda əvvəla kütləsində nə dəyişikliyi baş verir? Buna baxaq. Yəni, qızdırılan zaman həmişə mi kütlə artır? Bunu aydınlaşdıraq. Azalada bilərmi? Bunu da aydınlaşdıraq. Yəni, ümumiyyətlə, qızdırılma ilə bağlı hər şeyi beynimizdə yerləşdirək yerlərinə. Ondan sonra baxaq, görək, soyudurma ilə bağlı nə baş verə bilər və ya baş verə bilərsə, bu zaman nə olar? Nə bunu düşünək? Əvvəla, ondan daha əvvəl biraz daha geriyə gedək və qızdırılma və soyudulma məsələsinin fəlsəfəsini başa düşək. Yəni, misal üçün, isti cisim və ya isti maddə, soyuq maddədən nə ilə fərqlənir? Yəni, birinci, bunu da özümüz üçün çözək. Və bunun üçün, mən sizə aparacağım simulyatorlar cənnəti olan Pet Colorado'ya. Bu Pet Colorado saytındakı simulyatorlardan Chemistry Simulations buracıq. Və bu Chemistry Simulations, Chemistry deyil mi bura? Chemistry'dan. Zərf demişdim. Chemistry Simulations bölməsindən heat ilə bağlı bir simulyasiya olmalıdır. Bir dənə F-liyə ehtimali heat yazaq. İstiliklə bağlı. Haradadır bu simulyator? Görsünüz mü? Heat yazılmalıdır böyle. Ha, heat and thermo tapdıq. Ha, fizikadadır o. Aydın. Bu. Bu simulyator. Yəni ki, mən sizi söndürüm. Aha. Deməli, qaz intro, burada states of the matter. Məsələ, states of the matter mənim üçün uyğundur. Yəni, buna baxa bilərik. Burada energy transformation var. Bir də states of matter basics-dir. Bu da states of matter advanced-dir. Məsəl üçün, gəlin states of matter advanced-a baxaq. Birinci, istiliyin nə demək olduğunu özümüz üçün bir dərk edək. Bir dəqiqə. Deyən uşaqlar, ilk öncə qeyd edeyim ki, istilik məsələsi atomlar və molekullarda özünü fərqli göstərir. Yəni ki, atomlar və molekullar üçün istilik oxşar olsa da təxminən biraz fərqli anlayışlardır. İndi burada misal üçün faza dəyişiklikləri var, bir də interaction var. Yəni, maşallah, hamısını veriblər. İlk öncə states of matter-dən başlayaq, maddənin aqregat halları. Burada temperaturu görürsünüz, temperaturumuzu hal-hazırda veriblər
14 Kelvin veya Celsius ilə versək mənfi 259 dərəcə Celsius. Qabın içində nə var? Diqqətimizi nə cəlb eləyir? Hissəciklər kompakt yığılıb. Sizcə bu maddənin aqreqat halı nədir? Bərk. Doğru, bərkdir. Sizcə bu maddə hansı maddədir? Qıraqdan baxıb deyə bilərsiniz. Yuxarıdan baxın bura. Bura. Argon. Neondur, neon. Əslində neondur, argon deyil. Gəlin bunu bildiyimiz bir maddə eləyək. Misal üçün su eləyək. Su üçün temperatur mənfi 127 dərəcə Selsidir və aqreqat halı nədir? Bərkdir. Bərk olduğunu hardan bilirəm? Sual verə bilərsiniz. Hissəciklər bir-birinə çox yaxındır. Biz danışanda demişdik ki, bərk maya və qazın məsələsi oldu ki, bərkdə hissəciklər kompakt yığılır. Mayada bir-birinin yanında flexible movement, yəni mütəhərrik hərəkət edə bilirlər. Şeydə isə qazda isə ümumiyyətlə uçurlar. Yəni bir-birinin yanında dayanmırlar. Və mən bunu başlayıram qızdırmağa. Qızdırdıqca temperatur qalxır 1 dərəcə. Baxın, artıq 1 dərəcədə nə baş verir? Hissəciklər bir-birlərinin yanında başlayırlar neynəməyə? Oynamağa. Və bəzi hissəciklər, fikir verin bu yuxarıdakını, artıq mayeni tərk edib çölə də neynəyə bilirlər? Çıxa bilirlər. Yəni bu 1 dərəcə temperaturdakı suyun vəziyyətidir. Temperaturu artırdım. 20, 30, 40, 50, 60, COVID-50 gəlir. 60, 70, baxın hələ də mayedir, fikir verin. 90, 2, 100. Baxın, artıq 100 dərəcə suyun nə temperaturuydu biz dedik? Qaynama. Qaynama. Çıxan molekulların sayında artım var. Fikir verin. Mayenin özünü tərk eləmək istəyən molekul sayında artım var. Bayaq bir dənə sıfırlanırdı. Bu ikinci molekuldu uçur. Üçüncüsü qalxdı. Nə baş verir? Qaynama baş verir. Əgər mən temperaturu 100-ün üzərinə qaldırsam, bu zaman temperatur artıq 150-dir. Artıq sizcə biz buna 190 dərəcədə maye deyə bilərikmi? Mümkündür mü buna maya deməyimiz? Xeyr. Artıq bu nədir? Qaz. Qaz. Mən dayanmıram. Temperaturu maksimum bacardıqca artırıram. Və bu zaman siz nə hiss edirsiniz? Yəni, qaz olmağına qazdır. Onu hamımız bilirik. Sadəcə, nə hiss edirsiniz? Mən sıxlıq azalır. Sıxlıq azalır. Və hissəciklərin özündə nə hiss edirsiniz? Hərəkətlənir. Hərəkətlənir. Mən daha sürətlə hərəkət edir və bəziləri elə hərəkət edir ki, heç biz onları görmürük. Çox şiddətlə hərəkət edirlər. Deməli, burada məsələ nə imiş? Mənim temperatur dediyim şey, yəni isti və ya soyuq dediyim şey, əslində hissəciklərin hərəkəti imiş. Aydın mı? Yaxşı, burada indi biraz daha burada görmədiyimiz bir sualı verim. Məncə, sizcə mən bu temperaturu labda yüksətsəm, indi bu temperatur, o simulatorda o görünməyib da, həddən artıq yüksətsəm, bu zaman nə baş verə bilər? Yəni, maksimum, ən pis halda nə ola bilər? Parçalanar. Nə parçalanacaq onda, Əsmər? Molekullar. Molekullar. Nəyə parçalanacaqlar? Atomlara. Atomlara. Super. Və bu zaman nə olur uşaqlar? Baxın, hərəkət deyir deyə. Deyirdi ki, hissəciklər hərəkət edir. Bu zaman artıq nəinki molekullar özləri hərəkət edir. Hətta molekulun içindəki atomlar da o qədər sürətlə hərəkət edirlər ki, artıq onlar da aralarındakı rabitəni qırmağa çox hazır olurlar. Yəni, istiliklə bağlı bu məsələni başa düşdüksə, o zaman bir dənə interaction məsələsinə də baxaq. Deməli, bu interaction məsələsi nədir? Bax, burada veriblər, total force veriblər, bir dənə belə Van der Waals falan hamısını görmək istəyirəm. Məsələn, total force versən kifayətdir. Belə. İndi, slow deyək, yavaş motion'da. Baxın, biz danışanda bunu dəfələrlə demişik. Deyirik ki, əslində, materiyada toxunma anlayışı yoxdur. Yəni, siz misal üçün masaya toxunduğunuz və ya harasa bir yerə toxunduğunuz, siz toxunma hiss edirsiniz. Əslində, bu yalan bir şeydir. Yəni, biz normal həyatda heç bir iki cisim bir-birinə toxunmur. Yəni, bu fakt. Nə biz divara toxunuruq, nə stəkan masaya toxunur, heç bir şey. Yəni, toxunma məsələsi yoxdur. Bu yalan bir şeydir. Yəni, bizim təxəyyülümüzün məhsuludur. Əslində, nə baş verir? İki maddəni təşkil edən molekullar bir-birinə o qədər yaxınlaşırlar ki, artıq bir-birinin içinə keçə bilmirlər. Və biz də buna deyirik ki, artıq dayandı. Başa düşürük, bu olur toxunma. İndi, bunu burada görə bilərik. Baxın, fikir verin bu toplara. Bu toplar hərəsi bir atomdurlar. Və bunlar bir-birinin yanındadırlar. Və aralarında boşluq var. Baxın, bu boşluğu siz də görürsünüz, mən də görürəm. Deməli, bunlar fakt olaraq nə edirlər? Toxunmurlar. Toxunmurlar.
Güzel. O zaman ben bunu çekirem qırağa. Bakın. Buradan bunu ötürürüm bu birisinin üstüne. Bakın ne baş verdi. O zaman değdiler. Bunu cazbetmedi. Değdiler ve ayrıldılar. Düz mü? Bakın istilik dediğiniz o şey var. O istilik de aslında bunu eliyor da. Yani molekülün içindeki atomları birbirine başlayır şiddetle neyine mi? Vurmağa. Bu şiddet ele bu vurma ele bir hedde gelip çatabilir ki artık atomlar birbirlerinin yanında ne inebilmirler? Dayanabilmirler. Dayanabilmirler. Ve bu zaman biz deyirik ki molekül neye parçalandı? Atoma. Mesela deyirik ki misal için su parçalandı H2'ye ve O2'ye ya da oksijen parçalandı oksijen atomlarına vesaire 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 bunu uzadırız. Yani esas mantık neymiş? Molekulun içindeki atomlar o kadar hareketli olurlar ki artık molekulun bütövlüğü pozulur. Buraya kadar her şey aydın mı? Aynen. Evet. O zaman biz istiliğin maddeye tersini gördük. Bakın. Şimdi bu atoma fikir verin. Ben buna işleyemem. Ben masum kıraktadı. Bu neyini yuşarlar? Gedir. Meyen bir mesafeye kadar aralanır. Fikir verin. Hem mesafeden sonra gaydır tezden gelir. Diğer atomun yanına. Sonra tezden başlayın neyini meyye? Uzaklaşmalar. O zaman bize ne aydın olur? O zaman bize aydın olur ki real molekulun içindeki atomlar da sırf belə edirlər. Yani uzağa gedirlər, yakınlaşırlar, sonra aralanırlar ve belə. Bu belədir. İndi siz madeni kızdıranda bayaq dediğimiz kimi bu hissəciklər bir-birine o kadar şiddetle toxunurlar ki bayaq mənim toxundurduğum kimi ve bu zaman artık ne eləyə bilmirlər? Qayıdıb tezden rabitəni bərpa eləyə bilmirlər ve qırılırlar. O zaman bize ne aydın olur? O zaman bize aydın olurmuş ki senin o kızdırma dediğin şey aslında ağzı açık ve ağzı bağlı qabda farklı netice vermelidir. Kim deyir, niye qabın ağzının açık veya bağlı olması çekide önemli bir şeydi? Çünkü sualımız çekiyle bağlı. Emil de görürüm. Benim çünkü ben qabı içinde öyle bir madde olabilir ki benim həmin madde açık ağzı qab olanda. Həmin madde benim bayırdan özüne diğer gazları mənim soğurub getirebilir. O da onun kütləsinin artması səbəb olabilir. Bəli, təkcə artım mı olabilir? Belki kiminsə azalma ilə da bağlı fikir var. Qızdırılanda azalda bilər mi kütlə? Əsmər buyur. Əsmər buyur. Azalma necə ola bilər Əsmər? Azalma. Molekulun bir hissəsi parçalanır, qaz halına keçirlər, uçar da, düzdür mü? Bəli. O zaman biz nə görürük? O zaman biz artmanı ve azalmanı istəyirik ki tərəzi üzerinde görək. Bunun için de ben bir dakika yukarı ekranda biraz işlemek istəyirəm. Sizin gözünüzden iraq. Oradan bir şey tapacağım. Video rolik tapacağım. Bu YouTube shortları çıxandan bəri bəzi işlerde bize çok kömək olur. Deyin niyə? Çünkü misal üçün belə xırda videoları axtaranda deməli yazaq ki burning of iron wool ya da leaf iron wool var burada. Burada short olmalıdır. Shortlara baxaq. Bəli, bax burada var. What will happen to the mass of this steel? İndi baxırsınız mənim ekranıma. Görünür mü sizdə də? Bəli. Wool as it burns. Baxın. Terezinin ölçüsünü izleyirsiniz de yani ki, izleyin onu. The fibers act like a wire to make a circuit. The circuit shorts, heating up enough to start a reaction between the iron in the steel wool and the oxygen in the air. Although the mass initially starts to decrease, as the reaction continues, the mass starts to go up. The increase in mass is because the iron metal in the oxygen gas are reacting to form iron oxide. All of the extra mass is coming from the gaseous oxygen in the air, becoming a new solid in the form of iron oxide. What will happen to the mass? Videonu bir defa izledi. İndi gelin bakalım araştıraq. İlk önce kütle arttı mı azaldı mı? Arttı. Arttı. Bakın 2.79'du. İndi ahırda bakın. When I touch the terminals of a 9-volt battery to the steel wool, the fibers act like a wire to make a circuit. The circuit shorts, heating up enough to start a reaction between the iron in the steel wool and the oxygen in the air.
Although the mass initially starts to decrease, as the reaction continues, the mass starts to go up. The increase in mass is because the iron mass... Artır mı, azalır mı? Artır. Artır. İndi reaksiya tənliyinə baxaq və anlamağa çalışaq ki, niyə artır? Kim izah edə bilər? Aşağıda tənlik var. Niyə arta bilər sizcə, məntiqlə? Mən deyə bilərəm. De görəm, Emil. Mənim üçün ki, mənim oksigen qazı, mənim o yanma baş verir, hava ilə reaksiya gelir, mənim ona görə ola bilər. Doğru, tamamilə doğru. Yəni, oksigeni havadan tutulur, bir növ, özünə biləsidir. Və dəmir oksidə çevrilir və dolayısıyla dəmirin kütləsi başlayır inəməyə. Artmağa, mənim çünki oksigen, havadan oksigen mənim kütləsi artır, onun təsiri. Doğru. İndi gəlin buna baxaq. Yazaq ki, decomposition... Deməli, decomposition reaction on, deməli, weight. İndi tərəzinin üstünə gedən decomposition reaksiyasını göstərmək istəyirəm sizə. Yax, bu böyük ehtimalki biraz çətin tapacağım şey olacaq. Neysə, mən indi... deməli, decomposition reaction mass change yazaq. Deməli, change. Bəli, decomposition copper carbonate desəm. Məsələn, mis karbonatın parçalanması var. Məsələn, burada biri verilib. Bu da çox verilib əslində. Prost, indi vaxt itirib bir-bir hamısını açıb bağlamaq istəmirəm. Çünki hansının içində tərəzi var, hansının içində yoxdur, mən bilmirəm deyə. Ona görə o qədər şey eləyə bilmirəm. Yəni, bir-bir açıb bağlayıb vaxt almaq istəmirəm. Məsələ nədən ibarətdir? Qısa şəkildə bunu eləyək. Burada, misal üçün, şeyin videosu da var. TED-in videosu. Deməli, Conservation of Mass, kütlənin saxlanma qanunu. Copy link address. Bunu hətta sizin qrupa da ata bilərəm. Çox maraqlıdır. Məsələtdir ki, dərsdən sonra izləyərsiniz. Yəni, maddə kütləsinin saxlanması qanununa aid bir videodur. Maddə kütləsinin saxlanması qanunu. Nəsə yazdım bir şeylər. Atdım onu sizə. Yəni, burada nə baş verəcək? Məntiq nədən ibarətdir? Baxın, bu birinci videodakı reaksiya var. Görürsünüzmü? Kalsiyum, seyal, oksigen, kalsiyum, oksid. Bu kütləni artıran bir reaksiyadır. Ya da ki, misal üçün, decomposition of reaction o, deməli, of kalsiyum, CO3. Misal üçün, buna baxaq. Misal, kalsiyum karbonatın parçalanması şey deyəcək, yəni, kütləni azaldacaq. Niyə azaldacaq? Çünki reaksiya tənliyini görürsünüzmü? Nə əmələ gələcək reaksiyadan? Baxın, burada görünür. Karbon qazı. Karbon qazının əmələ gəlməyi də kütləni inəyəcək? Azaldacaq. Azaldacaq, bəli. Yəni, uzun sözün qısası, maddə qızdırılan zaman tərəzinin üzərində isə iki hal baş verə bilər. Yəni, reaksiya gedəcəyi aşikardır. Yəni, əgər reaksiya gedirsə iki hal baş verə bilər. Reaksiya getmirsə, heç bir hal baş verməyə də bilər. Heç kütlə artmayə də bilər. Yəni, biz hər haldan danışırıq. Ya maddə özü parçalanar, qaz halında olan başqa bir maddə əmələ gətirər, kütlə azalar. Ya maddə havadakı hər hansı bir komponenti bayaq gördüyümüz kimi özünə birləşdirər və ümumi kütlənin yer artar. Yəni, bu iki haldan biri baş verə bilər. Qızdır... Üzr istəyirəm, mən səhv pəncərəni bağladım, bilmədim, aktiv ekran budur, ona görə buranı bağlamaqdan sizin pəncərənizi bağladım. Ham buradadır mı? Gözəl. Deməli, nə deyirdik? Qızdırılma ilə bağlı nəsə sualınız var mı? Keçək soyudulma hissəsində. Yəni, qızdırılma ilə bağlı məncə hər şey aydındır. Kimisə sual varsa desin. Yoxdur? Tamam. İndi, maddə soyudulduqda maddənin kütləsində dəyişiklik baş verirmi? İndi gəlin, bunun tərsini düşünək. Bütün bu öyrəndiklərimizin hamısını geriyə, yəni lenti geriyə salaq. Əgər maddə qızdırılanda parçalanma ehtimalı varsa, yəni molekulların parçalanma ehtimalı varsa, soyudulanda artıq nə ehtimalı var? Parçalanma. Birləşmə. Yox, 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 birləşmə, o cür deməyin. Yəni, baxın,
Əslində çox maraqlı bir məsələyə toxunduz. Birləşmə deməklə bilməyərək də olsa. Əslində kimyada çox zaman birləşmənin özü belə parçalanma ilə gedir. Yəni çox zaman birləşmənin özü belə parçalanma ilə gedir. Bu nə deməkdir? Yəni baxın belə deyək də, mənim belə bir şeyim var, belə deyək də, oyuncağım var. Bu şeydir. Işıq Seydov bunu daha yaxşı bilər. Nədir bu Işıq Seydov? Onun eynisi məndə də var. Onu bəli, mən hələ yığa bilməmişəm bunu. Sökmüşəm, amma yığa bilməmişəm. Nəysə, sözüm onda deyil. Deməli, bu gördüyünüz silindir formasında olan bir kubik Rubikdir. İndi, misal, siz deyirsiniz ki, bunu, belə deyək də, öz orijinal formasına qaytaraq da, doğru mu? O zaman nə edirik? Bunun bütün parçalarını çıxardırıq, sonra bütün parçaları təzədən yerinə nə edirik? Yığırıq. Aydın mı? Yəni, molekulun parçalanması və birləşməsi də deyəndə bunu düşünün. Yəni, molekulun özü hazır olan nəyisə gətirib ora həmişə calaq eləmirsiniz. Həmişə eləmirsiniz bunu. Bəzən sökürsünüz, sonra artıq parçanı içinə qoyub təzədən yığırsınız. Başa düşürsünüz. Bu zaman, yenə deyirəm, birləşmə adətən nə ilə müşahidə olunur? Parçalanma ilə. Yəni, bunu yadınızda saxlayın. İndi soyudlandı aydın məsələdir ki, bu birləşmənin bütün tərsi gedəcək. Yəni, molekul atomlarına parçalanmayacaq. Molekullar bir-birindən aralanmayacaq və s. və s. və s. baş verəcək. Amma soyudulma zamanı bir effekt mümkündür. Normalda havada qaz halında olan bəzi komponentlər soyma nəticəsində nə ola bilərlər? Maye və ardınca da bərk ola bilərlər. Doğru, maye və ardınca da bərk ola bilərlər. Və nəticədə kütlə nə edər? Artar. Artar. Bu istisna haldır. Amma genel olaraq kütlə çox zaman ya dəyişmir, dəyişmir. Yəni, yadan başqası yoxdur. Genəldə dəyişmir. Əgər havadan hər hansı bir komponent düşmürsə içəri, xüsusi hallar deyilsə, o zaman kütlə nə eləmir? Dəyişmir. Sual müəllifə aydındır mı? Müəllifə sual aydındır mı? Emil, sual aydındır. Emil yoxdur. Emil buradaydı axı. Emil deyə sənsə problem oldu. Çıxıb gələr yəqin ki. Yaxşı, Səma ilə davam edək. Səmanın sualına baxırıq. Deyir, hər zaman əmsallaşdırma zamanı ABCD hərflərində isə qəşək, cəbir üsulla bağlı sual vermişsən. Xeyr, indi bugün eləyəcəyik, cəbir üsulla bağlı tapşırıq həll eləyəcəyik sizlə. Yəqin ki, o testlərdə çox problemimiz olmayacaq. O birisi testlər vaxtımız alınmasa, bugün cəbir üsulu işləyirik. Deməli, xeyr, yəni burada X, Y, Z, T də qoya bilərsən. ABCD də qoya bilərsən və ya dost tanışın adlarının baş hərflərini də yığıb qoya bilərsən. Problem deyil, yaxşımı? Mən də çıxdım mənim. Sualın cavabı nə oldu mənim qısaca? Sualın cavabı qısaca oldu ki, qızdırılma zamanı əgər havadakı komponenti udursa kütləsi artır, havaya komponent verirsə kütləsi azalır, soyulma zamanı isə əgər qaz halında maddə mayeləşib bərk hala keçmirsə kütlə nə eləyir? Dəyişmir. Səma, sənin sualınla bağlı biz bugün tapşırıq işləyəcəyik. Orada baxarıq bunlara, yaxşı mı? Bəli. Tamam, orada onsuz da ABC-də, yəni başqa bir şey qoymağın adı da yoxdur. Tamam, nə vermişsiniz başqa? Yoxdur. Mən ekran paylaşarsınız sonra. Emil, ya Emil deyirəm, genel olaraq sual verirəm. Başqa sualınız yoxdur ki? Yoxdur deyəsən. Yaxşı, o zaman testə keçək. Test yoxdur. Hə, mən də ona çalışıram. Test atında qabağa. Mən bu dərs qayda alınır. Bəli, artıq zapisi qoşmuşam. Dərs başdan bu yana zapislədi. Hə, buyurun, atdınız mı qabağa kitabçanı? Yoxsa mən gəzim tapım? Atdım. Bu il altılar fizika ilə biologiya keçməyəcəklər uşaqlar, elə deyirlər. Həmən. Kefdədilər ki. Nəysə, baxdım qrupa.
Genelde kimi kesin gezeyler ha, haberiniz olsun. Siz şanslı çocuklarıydınız tırnağı arasında. Yani prognoz belədir ki, genelde artık şey yoktu. Kim yok? Bu da zavuz kararları getiriyor. Bu zavuz kararları. Ctrl J. Aha, buradayız. Her defa işimizi biraz çetinleştirirler. İyi bunlardaki. Abla show in folder. Tamam. Enter. Aha, şey. Deməli bizdə test 5 idi. Tez qaçaq test 5-ə gəldik. Buyurun, test 5-dəki suallarınızı bir-bir alın. A, birinci isə üz istəyirəm. Səhv düz olanlarımızı yazaq da qrupa. Onu unutmayaq. Yazın görüm nə qədər səhv, nə qədər düz. Test-test. Drop qoyuruq. Bilirsiniz, səhv düz cavablar drop ümumi. Məsəl üçün 19 düzünüz varsa 19 drop 20 yazırsınız. Aha, baxıram. Ne yazmışsınız? 16-20, 12-20 pisti. 15-20 başka. Biraz test yazaq. Yaxşı. Yazsınlar, ben orada onu izleyerim. Birazdan yine diyerek. Ve siz buyurun, buradan suallar verin. 7-20, Nermin, 7-20 nedir? Ay Nermin, 14-20, tamam, 16-20, aha. Ben sualların hamısına bakmayacağım. Sualların hamısına baksak Cəbri Sul kalacak. Yani ki, Cəbri Sula bak da ayrı bilmeyecek. O sizden asılıdır. Yani tez gedebilsek Cəbri Sula da baktığımız kalardı. Esas hamısallaştırmadı Cəbri Sul. Ama problem değil, çünkü onsuz da zayıf oxumusunuz, böyle görürüm. Testlə bir yerdə Cəbri Sulu gələn dəfəyə də saxlaya bilərəm. Yəni problem deyil. Əsas bunlara baxaq. Yaxşı. Test neçə idi bu? 5. 5. Hələ 6 7 də var, hə? Biz 6 7-yə qalmayacaq. Biz 5-də buranı tərk edirik. Yaxşı. Test 5. Birinci sualı kim istəyir? Birinci sualı kim istəyir? Testsiz baxaq. Emin'le Sema başka birinci sual isteyen yoktu. Aha, tamam. O zaman birinci sualı yazıram Emin'le. İkinci sual kim isteyir? Tunar, Turan Mestanov. Turan, ikinci sual sende. Yavaş yavaş hazırla, gönder grupa. Üçüncü sual kim isteyir? Turan 3'ü de istiyorsan, yoksa elin havada kalıp. Tamam. 3'ü hiç kim istemir. 3'ü ben özüm yazım. Yazım ben. Demeli. 4'ün sualı kim istiyor? Aha, Emil geldi. Sema geldi. Turan yakin ki elin havada kalıp. Yaxşı, kim istiyor 4'ün sualı? Bir de fikirlesin. Çıxsaydı o 4'ü götürsən mi? Hemen. Tamam. Tunara getdim. 5'in sual kim istəyir? Emil var. Başka? Yox, deyiş kim? Nermin var. Nermin 5 səndə. Tamam. Aydın yazın həllərini. 6'ını kim istəyir? 6 üçün baxırıq. Sema var. 6 üçün yazdıq Sema. Yaxşı, hələli 6 sualla da başlayaq, sonra yenə bölgə apararıq. Belə. Buyurun, birinci sual Emil'də idi. Emil həlli göndər. Hə, 30 yox 20. Gördüm onu, 30 yox 20'ni gördüm. Hə, bayaq mən də qalmışdım belə ki, niyə? Göndərdim. Hı-hı, göndərdin və yüklədik. Açdıq. Döndərək. Buyur, izah ver. Burada hidrogen görən nisbi sıxlığı 32 olan qazın 128 qramının həcmini litrdə hesablayın. Mən hidrogen görən nisbi sıxlığı tapanda mən 2-yə bölürük. Bu qazı bilmirik nədir emeri. Onu görəm x-i bölürük 2-yə düşür 32. X-i tapırıq burdan 64-dür.
Ben bu gaz da bir bu gaz değil. Ona göre de ben 22.4'ten istifade edeceği. 64 gramı 22.4 litre 128 gramı X'da tabiri 44.8. Ne var yani? Bəli. Kimin sualı var? Çok güzel izah edeyim aslında. Mən əlavə söz deyə bilmirəm. Sualınız var mı? Yoxdur. Tamam. Turan həlli göndərmisən mi? Turan. Buradasan mı? Turan çıxdı. Tamam. Olsun. Turanı gözləyərik. Üçüncü sualı mənə yazmışsınız. Gəlin mən də bir dənə izah edeyim. Deməli burada qazlarının M qramı M moldur deyir. Buna görə qarşıqdakı CH4-ün mol sayını hesablayın demişdi bizə. Götürək bunu. Bu açısın məşğələ qeydləri ki, biraz ağır açılır. Deyir, gəlin, deyir, məşğələ qeydləri ikini dəyişdirək. Yaxşı, al, dəyişdir. Ürəyin elə istəyirsə, olsun. Belə. Deməli, bu belə... Yaxşı, bəsdir də bu qədər yetər oğlum. Hər şeyi dəyişdirmək istəyir süni intellektimiz. Belə, indi buradan bir şey götürək. Misal üçün, hansını götürək? Buna yaza bilərik məncə. Yaxşı. Nə deyir bizə məsələmiz? Burada iki dənə qaz var. Baxın, biri metandır, CH4, bir də heliumdur. İlk öncə hamınız bilirsiniz ki, mənə bunların M-ləri lazımdır. Yəni, MCH4, hamınızın bildiyi kimi bərabərdir 16-ya. Və M, də vahidlərini yazmadım, bilirsiniz artıq nədirlər. M heliumda bərabərdir nəyə? 4-ə. Bu çox gözəl. İndi keçdik aşağı hissiyə. Burada bizə deyir ki, indi bu məlumatları oxuyaq. Deyir, bu qarışığın deyir, M qramı... M mol. O zaman biz deyirik ki, bu qarışıqdan M mol olsa, bunun kütləsi gələcək M qram. Bunu gördük. M moldur. Buna görə qarışıqdakı CH4-ün mol sayını neyin? Tapın. İndi bunun 1 molu, 1 molu, deməli 1 molu sizcə neçə qram gələr? Yəni X yazmaq... Yox, yox. X falan yazmaq istəmirəm. Sadəcə sizdən soruşuram. Bunun 1 molunu hesablamaq üçün qaydamız nətərdir? Mən 16-nın üzərinə 4-ü gəlib, onu da şey vurur da mol qədər. Necə? Yaman bilim. Tamam. O zaman biz nəyi unutmuruq? Biz deyirik ki, əslində bu qaz qarışığının M ortası bir aralığa düşəcək. Kim deyər, bu aralığın aşağı həddləri olacaq, yuxarı həddləri olacaq? Mənim aşağı həddi 4, yuxarı həddi 16. Doğru. 4-dən başlayacaq bu aralıq, gedəcək yuxarı həddi də dediyiniz kimi olacaq 16. Gözəl. İndi biz hal-hazırda bunların hərəsindən nə qədər olduğunu bilirikmi? Bilmirik. Amma bilirik ki, M ortadan söhbət gedirsə, bütün bu ümumi miqdar nə qədər olmalıdır? 1 mol. 1 mol. O zaman 1 moldursa, o zaman mən yuxarı qayıdıb yaza bilərəm ki... Keçən və eləmişdik bunu. Nə yaza bilərəm? Kim deyər? New, misal üçün CH4. Cəld olunca özüm yazdım. Isol. Burada olsaydı X-mol, aferin, bəli. New, o biz nə idi? Helium. Olardı nə qədər? 1 çıxılsın X. O zaman, bəli, super. O zaman siz bunları M-orta hesablasaydınız, əgər bu rəqəmlər əsasında nəyi nəyə vurardınız? X'i 16'ya vurup üzerine 4 plus 1 çıkılsın X. Aşağıdan bunları toplayardık. X plus 1 çıkılsın X. Süper. Ve aldığınız o sadeleşmiş ifadeni de getirip aşağıdaki tenasüpte hara yazardı Sema?
Karşısına bir mola. Karşısına, süper. Hala, her şeyi çözmüşsünüz. O zaman kesrin altında bilirsiniz ki her şey birbirine aparacak, orada bir kalacak. Yani bunu da bundan evvelki bir neyse videoda izah etmişim diye bundan vaktinizi almak istemiyorum. Aslında ne olacak kesrin altında? Mollar toplanarak. Bir çıkışın x üstüne gel x yazarsınız. X'ler plus minus olduğu için gelecek yerine kalacak. Bir. Bir. O zaman kesrin altı bir ise beni esas maraklandırır. Kesrin harası? Üstü. Üstü. Burada da yazacağım ki 16 kız bu şeydi. Neydi? 16 metandı. Molyarı ve o x'de onun neydi? Kütlesi. Üste gelen. Ve burada ne var? 4'ü vuracağım neye? 4 vurulsun. 1 çıkılsın x. 1 çıkılsın x. Güzel. Ve bu ifadeni hesaplasak ne alırız? 16x. 16x üstte gerek. 4. 4 çıkılsın ne kız? 4x. Ve bunu daha da sadeleştirsek ne kalır? 12x üstte gerek. 4. Bu ifade 12x üstte gerek 4 ifadesi. Kopyalanıp para gidecek. Bir molun karşısında. Bir molun karşısında. Süper. Bu tenasubu halledip x'i çıkartsaz x ne verir bize? 3. Yok ya. 3 olmaz. Siz bir tane hesaplayın bu tenasubu. Yani n'i vuracaksınız. Demeli 12 x plus 4'e ve orada ifade sadeleşecek. Aşağıda da m olacak. Şimdi bakın görün bir şey alınmalı oradan. Ben de merak götürüyorum. Bir tane her ihtimal karşı sizi alındırabilmezsiniz diye ama alındırarsınız bence. Hı? O Nesibe Hanım demişken hanım benim tesbihim. Hanım. Şimdi hanım benim flamasterlarım, musikalarım. Bir şey var burada diyorsun. Ha. Yazısız mı yoksa? 4'e bölünsün 12. Nece nece? M çıkılsın 4'e bölünsün 12. He, ham hele alırım inşallah. Ben yazmadım. Sema taptı sağ olsun. Koy diğerlerine de cevap alak. M çıkılsın 4'n bölünsün 12. Başka bir cevap alan var. Eğilin bu cevabı. Matematiğiniz zayıftı. Matematiği geliştirin uşağlar. Yaxşı mı? Matematik. Emir bakırsan yoksa alınmadı. Ben alınmadı hemen. Alınmadı tamam. O zaman Sema hemen o hel hissesinin şeklini atar grupa. Siz de bakarsınız. Lab lazım olsa riyazi olarak ben de o hissesini gederim. Sema'nın hellini başlıyor. Ha, at. Ben ama ele almadım. Ben yazdım burada. Tam cevap tamamladım ama ele alınır. At Sema at. Koy buradan baksınlar. Eğer problem olsa şey diyerek. Yani ben özüm de yazarım. Göndersen yoksa gözlemeyeyim. Ben bitiririm. Yazdım. Tamam. Hı-hı. Geldi. Siz de yarın ki WhatsApp'tan bakırsınız oradan. Ben de bakıram. Ben de vurup onu içeri ifadeni ve beraber bir eme orada 12x'in. Bəli. Yani her şey tam da istediğimiz gibi. Teşekkürler. Kimin problemi varsa sual verebilir. Hamınız oradan görürsünüz yani ki. Benim ikramım yok orada. Haydi olmayan bir şey var mı? Hemen. Tamam. O zaman gitti İrali.
3'ü mənə saxlamışdınız dedik, 3'ü əldə elədik. Və 4'ü Tunar götürmüşdü. Seydov göndərmirsən mi? Tamam. Baxaq, görək nə yazmışsan. Tunar yenə öz qısa həlləri ilə diqqət cəlb edir. O qədər qısa yazır ki, yaxşı, neyə saxlayın. Ha, buyur, de. Yaxşı mən. İlk həqiqəm salıq ya. Yazdı ki, S-in, H-G-in, qazın normal şərtdəki sıxılığını... S yox, S, Tuna. S, karbonun adı S-dir. Qazının, qazları, qazının normal şərtdə sıxılığını qram bölünsün litrlə hesablayın. Ayr karbon bərabərdir, onun ki, ayr hidrogen bərabərdir bir olarsa. Biz ilk öncə M-ni tapırıq. SN, HG'nin. Burada biz ilk öncə karbonda ayr 12 deyə 12-ni vurub N-ə, yəni indeksinə 12-ni N-ə vurub üzərində isə 2 dənə N olduğu üçün həm də ki, hidrogenin ayrı 1-dir. Ona görə də ki, 2 də vurub N-ə. Burada vurub ilə alınır 2 vursun N. Bu da hesablayanda alınır 14-dən. Deməli, mən bunun emeri 14N-dir. Bizdə isə burada soruşur ki, qazın normal şəraitdəki sıxlığını hesablayan. Sıxlığın üstü isə ρ bərabərdir. Qram bölünsün litr, yəni ki, kütlə bölünsün həgim. Kütləsi 14N-dir. Bu da bölük 22.4-də, yəni ki, 1 molun həcminə 22.4 litr. Cavab, bu da ixtisar aparanda 7N bölünsün 11.2. C variant. Super. Mənim sualım yoxdur. Çox aydın yazıb bu dəfə. Təşəkkür edirik. Kimsə sual varsa desin. Kiməsə aydın deyilsə desin. Yaxşı izah elədi amma. Yoxdur. Tamam. Təşəkkürlər. Nərmin, göndər gəlsin 5-ci sualı. Bizdə burada bir sual qalıb uşaqlar. Axırda yadına salın. Tunar, Turan götürüb sualı. Məslamov. Amma hələ cavabı yoxdur. Mən onu hərdin yazmamışam. Şifa deyim. De şifa de. Nərmin, de gəlsin. De görək Nərmin. Mən birincidə bir molda 18-də, indi ikincidə 36 olur. Mənim orda mol atom deyə. Ya bir də Nərmin bitirsin izahını, olmasa mən özüm izah edəcəm bunu. Yaxşı, oldu. Burada suyun mol sayını istəyir müqayisə eləməyimizi. 2 mol hidrogeni olan su. 2 mol hidrogeni olan su. Söhbət 2 mol hidrogeni... bax, orada mol atom ifadəsini işlədib. Emil bayaq onu sual verir. Bizim əvvəl bir tapışığımız var idi. Orada mol atom ifadəsi yox idi. Mol molekul biz də anlamışdıq. Amma burada sırf deyir ki, nə? Mol atom. İndi, içində 2 mol atom olan su neçə mol olar? 2 mol. Yox, 2 mol olmaz. Mən siz bir dənə deyirəm. Yox, yox. Düşünün, düşünün. Baxın, hər suyun içində hər suyun içində 2 mol hidrogeni olan atom olan mən molekul 2 mol olmur. 2 mol olmur axı. Bir dənə səmanı eşidək, səmanı səyir, desəm 1 mol. Səman niyə 1 mol? Çünki burada 2 mol atom, yəni hidrogenin atomu 2 olmalıdır. Burada da onsuz da 2-dir. Deməli, 1 mol imiş ki, 2 olsun. Doğru. Yəni, 1 mol suda, onsuz da 2 mol hidrogen var da. Onu demək istəyirik. Aydın deyəm, Emil? Bəli. Yəni, 2 mol hidrogen isə bu neçə mol su edir? 1 mol. Bəli, 1 molda 2 mol var. Bunu belə bildik. 1 qram hidrogeni olan su. İndi 1 qram hidrogeni olan su. Normalda suyun neçə qram hidrogeni olmalıdır? 2 qram. Çünki hidrogen orada 1-dir. 2-yə də vuranda 2 eləyir də. 2 qram olmalıdır. Amma bu deyir ki, hidrogeni 1 qram olsun. O zaman suyun yarısıdır da bu deməli. 0,5. 0,5, bəli. Bu da yarısıdır. 4 qram oksigeni olan, aha, oksigen normalda nə qədər olmalıdır burada? 16. 16 4-ə düşüb sən neçə dəfə azalıb? Mən 0,25. 3-də 25, bəli. 4 dəfə azalıb. Bu da ki, 1 mol olmuş. 0,25 olur. Və doğru cavab necə olur? A variant. A variantı, bəli. Kimin sualı var?
Kim anlamazsa bir de izah edebilirim. Tamam, videoya bakarsınız. Sema yazmıştı altını. Sema göndermiş sen mi? Ben göndermişim. Bak ha oradan. Ya bayağı yukarıda yazmıştım. Ha, gördüm. İndirdim ve açtık. Buyur izah ile. Burada evvelce MR X12'ni taptım. Bu da X plus 32'ye beraberdi. Daha sonra ise MR N2'ni taptım. Bu ise 28'e beraberdi. Ve biz burada karşılıktan getdiyinə görə söhbət mütləq M ortanı hesaplamalıyıq. Ve bunun için de nüləri bilməliyik. Ve nü 1'imiz 1 oldu. Nü 2'imiz ise 2 oldu. M orta ise 1'i vururuq X plus 32'ye. Ve bununla da toplayırıq. 2 vurulsun 28'i. Yani molu vururuq MR'e. Ve daha sonra bölürük bunların nülərinin cəminə. Yani mollarının cəminə. 1 plus 2'ye. Bu da bize verir x plus 88 bölünsün 3. Ve daha sonra DH2'ni tapmalıyıq. Bu da x plus 88 bölünsün 3 bizim qazımızıydı. Ve bunu 2'ye bölməliyik ki onun hidrogenə görə nisbi sıxlığını tapaq. Ve bu bize 17 verilib. Buradan da x plus 88 bölünsün 3'ü tersine vururuq. Yani 2'də 1'ə vururuq 17. X plus 88 bölünsün 6 beraber 17'ye. Ve buradan da x'e 14 tapırıq. Ve bu kadar da sade. Teşekkürler. Kimin sualı var? Her şey tam şekilde aydın yazılıp. Kimin sualı var şu alar? Siz de yazabilirdiniz. Sadece olarak olabilsin ki yay tatilini tatil kimi yaşamak istemsiz. Problem yoktu. Sizi gınamıram. Böyle ama Sema görsünüz ki yay tatilinde özünü işkence elemeyi sevir ve ders okuyor. Teşekkür ederim. Belə, 7'den bölüştürmeye başlayır uşaqlar. Deməli, 2'ye bakmıyorum. Sorry, 2 kaldı. Tunar sağ olsun 2'ni. Sturane Turan aldı 2'ni elimizden. Bu da ne deyir ki? Bu kadar molekulun, bu kadar 5 gram. Bunu yazaq. Gəlin, belki de olabilsin ki, problemler var. Ben onu yazmışam, ata bilirəm, baxarsınız sonra. At yaxşı, at. Ya da sen yazmışsanız at. Eğer səhv olsa özüm yazın. Gelmedi hala. Emin de geleceğim. Tamam, o zaman ben bölüştürmeni bir daha başlayayım. Geldi yok. Bölüştürmeye başlamadık. Aha, bir daha onu fırladık burada. Ve burada 2 değil bu tege. 2 anı burada 2. Buyur. Ne yazmışsan? Görünmür. Olsun. Bir daha yakınlaşırız. Buyur. Sen ne yazmaya çalışmışsan? İzah ile görey. Emir sesin gelmiyor. Yani mikrofon bağlı. Emil. Yaxşı. Emil'in halini ben izah edeyim. Demek ki Emil 1'inci altta müzeki 10-23'e bölür 1,505'i. Doğrudan da mol tapmak istiyor. Ona göre hissedici sayılarını birbirine bölür. Ve buradan da tapır ki bu 0,25 moluymuş. Ve bunun molunu bilenden sonra bilir ki bu 0,25 mol olmuş, 15 gram gelirse ve buradan da onu bölür, 15,5'i bölür 0,25'i 62 bunun emerini alır. Güzel. Ondan sonra da 62'nin 34 de bunun bu nedir? OH2 grubunun OH2 grubunu içeriden çıkır. Kalır 28. Ondan sonra kalacak burada CNH2'nin. Çok da düz yazır. Karbon için yazır ki N2'dir, hidrogen için de yazır ki, daha doğrusu burada aşağıda hesablayır onu evvelce. Ondan sonra yazabilir onu. Orada indi hesablaması mənə tam görünmür. Düşmüyüb deyəsən. Aşağıda hesablayır, tapır ve nihayet olarak N2, 2N'de 4 tapır. Ve o bizden neyi soruşurdu? Bir molekulunda neçə atom var? Bütün atomları da yığır bir yere. Yani ki, N'in qiyməti 2'ni, üstəgəl hidrogenin qiyməti 4'ü ve OH grubunda yığır bir yere. Deməli 2 burada 4 burada 6 eləyir. Burada da 2 2 4 tane de burada var. Altın da üstüne 4 gəlir eləyir 10 ve cevap da olur D variantı. Belə. Şəkildə tam düşməmişdi ama məncə mən tam izah edə bildim. Aydın mı? Sualınız var?
aferin. Tamam, güzel. Getik, o zaman bölüştürmeye devam. Bakalım görelim. Tamam, yetti de sana gözle bakamıyorum. Yettiği kimler elde aldırıp. Tunar var. Tamam Tunar. Yetti sende. Şunlar hamınız faal olun. İşlemeye çalışın. Yazdıklarınızı da yazdım burada. 8'i isteyenler eller kaldırak. Remzi bugün niye böyle pasifçilikti? Sen böyle değildin axı. Ben de dedim, ben ışıklara göre video atan bakamamışım, sallamışsın yazamamışım. Başa tamam, başa düştüm. Böyle 8, böyle 8 isteyen yoktu başka. Sema bize. Yaxşı, Sema'nın başka sualı saklayacaktım ama yaxşı. Sema'ya verdik bunu da. Demek Sema. 9 isteyen var mı? Yine Sema, başka. Nizat Həsənov, sizdə vəziyyət necədir? Niyə yazmamışsınız heç? Başa düşməmişdim, mən tapışırım. Heç birini mi? Heç birini mi? Yəni, 20 tapışıqdan heç birini də mi yaza bilmədin? Ya, buna inanmaram. Tamam. Elə olmasın. O mövcə o başa düşmək deyil, mövcə bəhanədir. Yəni, inciməməndən, amma 20 sualın birini belə yazmamaq mövcə başa düşməməyə geçmir. Yaxşı, bu sualı mən yenə Tunar'a göndərəcəm. 9-u verir mi sənə Tunar? Aha. Sonra 10 isteyen. Yine Sema. Yaxşı, burada saxlayacağım Uje. Da bunun hamısını Sema ilə misal edən deyilik ki uşaqlar. Siz buna baxmalıydınız. Yəni ki ondan sonrasına getməyəcəm. İncimeyin məndən. Amma yəni bu tapışıqlar sizin həll edilməyiniz üçündür. Mən ta dərsə başlayanda dedim ki, heç kim trenajorda sizin əvəzinizə ştank qaldırıb sizin nəzərlərinizə güc verən deyil. Hələ gələk öz ştankını özü qaldıra bir zəhmət. Ona görə də baxın, tapışıqları eləməyə çalışın. Bir dənə tapışıq eləyin, qoyun ona bütün gününüz geçsin, amma bilin ki, bu günün sonunda o tapışıqı bacardınız. Təmbəl öyrətməyin özünüz. Yəni, bu videoların hamısı belə etməli ki, valideynləriniz də izləyəcək və sizin haqqınızda düşünəcəklər. Yəni, həqiqətən deyirəm. Cibisiz necədir? Bir dəqiqə, o üz-üzə müəllimin yanına gedəndə ki, var ya, valideynin xəbəri olmur axı. Yəni, orada nə baş verir deyə da. Müəllim də sağ olsun, səmimi insan olsa, mənim kimi, hər şey şəffaflığı ilə deyir ki, vəziyyət belədir. Amma biraz səmimiyyətlə uzaq adam olan kimi, o da sizi gizlədir. Siz də, belə deyək də, bir il ərzində bütün vəsaiti o adama yedizdirirsiniz. İlin axırında da nəticə almırsınız, sonra deyirsiniz ki, müəllim pis idi. Müəllim pis deyil. Şagird öyrənmək istəmirsə, müəllim heç nə edə bilmir. O, misalcın, burada, bu dəqiqə, vəziyyət göz qabağındadır. Ona görə məsuliyyət birinci özünüzdən başlasın uşaqlar. Tunar, sən göndər, yetdirin. Göndər, gəlsin. Göndərmişəm. Baxın, görün Tunar. Seydov, hə, göndərmişsən, gözəl, indirdim. Sən bunu, hə, olsun, bir tərəfə göndərək bunu. Tamam, indi saxlayın, bırax. Başlayayım Əlim. Bir dəqiqə, mən bunu yəni keçirim. Aha, indi başla. Mən bir şəngə suala başlayacaq. Sualda deyir ki, 19 tam, 16 qram. H3PO-da birləşməsi üçün hansılar doğrudur? ARP, bulaş oxuyaram. Birincisi mənim ki, 0.10'da kim olur? İkincisi 12.10'da 8 qramı oksigendir. Çünki 0.6 mol hidrogen atomu var. Biz ilk öncə mənim H3PO4-ün MR-ni tapılıb. MR-i hesablayanda alınır 98. Və birincisinə baxırıb. Birincisində yazılıb ki, 0.2 moldur. Əgər bu 19.6 qramdırsa, biz burada qramı 2-yə bölər, qramı elə bir ki, bunun MR-inə bölərək bunun neçə mol olduğunu tapa bilərik. Ona görə də ki, 19.6-nı bölür 98-ə cavab alınır 0.2. Deməli, birincisi doğrudur. Keçək ikincisinə. İkincisində deyir ki, 12.8 qramı oksigendir. Biz bunu şeylə həll edirik, tənasüblə. Əgər 98 MR bərabərdir 19.6 qram olarsa, burada mən oksigenin ayrı MR-i olur 64. Ona görə də 64-ü qoyuruq X, X dağını 12.8 qram. Deməli, ikincisi də doğrudur. Gəlir üçüncüsü.
Üçüncüsünde deyir ki 0.16 mol hidrojen atom var. Bu birleşme 0.12 moldu. İçinde ise 3 tane hidrojen olduğu için 0.12 de vurur 3'e 0.16. Bu da doğru olur. 1, 2, 3, 3'ü de doğru. Cevap evaret. Süper. Çok yaşa kurtardın. Hususuyla bu oksigenle bağlı olan hissedeyi savunmam beni tecrübelendirdi. Aferin. Güzel işledi. Sualınız var mı? Benim düz idi. Ben bizde ışıklar söndü. Emir he düz idi. İndi ben kayıtmak istemiyorum. Video onun sitesine kaydı bakarsan. Biz de bayağıdan seni aktarırız ki Emir araya etti diye. Tamam. Güzel. Problem yoktu. 8'i kim göndermeliydi? Sema. 8'i göndermişsen mi Sema? Göndermişim. Tamam bakalım. Sen burada iki hal var. 8'in halli buldum. Nisa Granit. Buyur. Burada evvelce bize deyirdi hidrogene göre nisbi sıklığı A olan gazın ve ben burada gazı X götürdüm çünkü bilmirəm. Ve DH2 beraberdi X bölünsün 2'ye. Bunu bize özü vermişti ki A'dır. Yani X'i buradan 2A almış oluruq. Ve normalde de her bir gaz normal şartı 22.4 litre həcm tutur ve 2A'nı da vurduqda 22.4'e 44.8 A almış oluruq. Güzel. Kimin sualı var? Hella aydındı ve güzeldi izahı. Ben 9 attım. 9'u attın. Bak Aktunar. Onun kamerası nedense biraz bulanlık çekin. Ona göre tam aydınlık. Sıkıntı değil. Biz de burada böyüdürüyoruz. Problem yoktu. Burada lazım oldu böyüdürük. Değilsen. Başladım ben. İlk önce bizde burada belli ki madde atom sayı kütlesi. Ben maddelerin atom sayı eyni diye bunlar eyni molları mümkün ki farklı mollar da olsa kütleler arasındaki münasibet yine değişmez kalacak. Ona göre ki ikisini de bir mol götürmüşüm. Yani ki 100'e 1'e vuranda alınıp M1, 40'ı da 1'e vuranda alınıp M2. 100 ile 40 arasındaki münasibet almak 100'ü 40'ı bir dakika. Bir dakika geriye gayet neyine götürdüm sen dedin. Orada biraz fikrim karıştı. Hele ki yazdık ki madde atom sayı. Hı-hı. Biz burada kütlelerini hesaplamak için bunların yani M1'leri hesaplamak için bunları mola vurmalıyız da. Hele bir ki M1'lerin. Mola vurmak için de ki bize bulunan molların tapmak olmuyor. Ona göre de ki atom sayıları beraberdi diye ikisinin atom sayı beraber diye molları ne kadar değişse de yani farklı olsa da bunların kütleleri arasındaki şey. Yok. Bak fikirler, sen neyi karıştırmışsan? Yine de beraber olacak. Farklı mollarda da götürsün. Sen neyi karıştırmışsan? Sen atom sayıyla molekül sayını karıştırmışsan. Yani gel sayak. Kalsiyum karbonatın neçe atom var? Atom sayı 1, 2... 5. 5. Magnezyum oksidin ne kadar atom var? 2. O zaman atom sayı beraber olsun diye hansını 2'ye vurmalıydın? Ya da neçesi vurmalıydın? Ya da neynemeliydin? Ha, o zaman artık vəziyyət değişir daha. Düz mü? 5. Tamam. Onu ben götürürüm mü Tunar? Götürme. Tamam onu ben götürdüm. Ben izah edeyim yoksa. Yaxşı at. İzah yazmışsan saat gelsin. Biz onda sənə imkan yaradaq. Biz Sema'dan alaq tapışığı. Sema onu yazmışsan mı? Ben yazmışım. Grup atmışsan mı Sema? Ben yazmışım. Buyur Sema. Burada evvelce 48.16 vurusun 10^23 böldüm. 600^2 vurusun 10^23 bir molda olan molekul sayını ve burada 8 aldım. Ve bize deyirdi sulfat turşusu. Sulfat turşusunun formulu H2SO4'dür. Ve bize burada deyirdi ki bu kadar sayda oksigen atomu olsun. Yani 8 dene. Bunun için de 2 mol H2SO4 götürsək. Hakikaten 2'ni 4'e vurduk da 8 ədəd alırıq. Deməli, bizdən də bunu istəyirdi MR'ini hesaplayaq. Onda da 2-ni vururuq H2SO4'ün MR'inə və buradan 196 alırıq. Bu qədər sadə. Bəli, tübə düzdür. Sualınız var mı bununla bağlı? Onunla bağlı sualınız var mı? Yoxdur. O zaman biz baxaq görə Emil. Emil göndərib əllini. Emil, baxaq bura. Fırladaq bunu belə. Buyur Emil. Mən 9 olan. Tamam. Burada mən maddelerin atomlarını hesablamışam. Kalium SO3'ü mən birinci atomdan saymışam. 5 tane atom. Kalsiyum. Kalium deyil. Kalsiyum. Hemen kalsiyum. Sonra magnezyum oksidi mən deməli
atomdan saniye sallamışam. Burada da 2. Sonra ben bu üsttekinin atomdan saniye, alttakinin atomdan saniye bölmüşəm. Eləyib 2.5. Sonra ben orada M2'ni vurmuşam 2.5'ə bərabər olub M1'ə. Sən də tamam fərqli getmişsən. Ha, bir dənə burada bir şeyə baxın. Bu səhv ola bilər əslində. 5'i bölmüşsən 2'yə. Atom sayılarını birbaşa bölmüşsən. 2.5. Yaxşı. Onda mən icazənizlə öz həllimi də yazım. Çünki bilmirəm. İndi eyni cavabı alacaq ya yox. İndi yazmadan biləməyiz. Düşər demiş. Əgər eyni cavabı alsaq o zaman problem yoxdur. Ben de farklı almışım burada. Sen de farklı almışsın. Bir tane bakarım ben de yazayım. Çünkü bu farklı da maraqlı bir tapışıqdır. Tunar senin adın da tarix oldu artık. Bax. Adın da düştü məşğal qeydlərinə. İllər sonra soruşacaklar ki Tunar kimdi? Yazım Şıxseydov. Sonra her şey aydın olacak ki ha o məşhur Şıxseydov buydu. Bəli. Getdi uşaqlar. Deməli, məsələ kalsium karbonatdan gedir və onun altında da magnezium oksid. Mən burada yazacağım N atom. Bir M atom. Böyüdək buranı. Hə. N atom kalsium CO3 bu şəkildə. Və bu bizə verəcək neçə? Kim deyir? Bayaq demişdiniz. 5. Doğru mu? İndi yazacağım N atom. Yenə. Burada kimi yazaq? Magnezium oksidi yazaq. Bu da bize versin neçə? 2. Hala. İndi bunların atom sayı beraber olmalıdır. Sağa eğer. O zaman nü kalsiyum CO3. Tapşırdı beraber olmalı değil. Axı, beraber deyir. Beraber olmalıdı da. Beraber değil axı. Fakt olarak 5-2'ye beraberdi mi Tunar? Biz onu biz yaradırıq da. Biz eləyirik ki beraber olsun. Aynı Aynı ha. Bunu saxlayıram. Çünki indi nə qoyacağım bilmirəm hələ ki. Biraz da hesablayıb qoyacağım. Burada da magnezium, deməli oksid. Onu böyük yazaq. Bu da bərabərdir. Hələ saxlayıb. Belə. İndi. Əsas məsələyə gəldik. İndi baxın. Bunun 5 atom var. Bunun 2 atom var. Bunlara ortaq məxrəc. Yəni siz əkob əbob söhbətlərini deyirsiniz. Neçə götürək? 10 götürək. 5'i bırak neçiyə? 2'ye. 5'i 2'ye. 2'ye. 2'yi neye bırak? 5'e. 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 İndi hansı münasibət doğrudur müəyyənləşdirmək üçün? Aşağıda bir de bunların mənə emirləri verilir. Yəni mən bunları M kimi yazacağım. Yoruldum artık bu kalsium karbonatın nəhəng formunu yazmaqdan. Bərabərdir 2'ye. 100'e. Və M. Bu da ki magnezium oksid. Bu da eləyəcək. Orada veriblər mi? Veriblər. 40. 40. Hala. İndi kiçik M bərabərdir. Kim deyər bu disturun davamı necədir? Qramla kütlə bərabərdir. Bizdən 40 çıxırıq. Böyük M vurulsun. Davamın de. Emil. Mənim qalanım de. Bəli, qalanı bilən var mı? Nü, yox, nü idi məni. Nüdür. Düzdür, bəli. Böyük M vurulsun, nüyə. İndi bu disturu buna tətbiq eləsək, bu zaman hər ikisinin kiçik M-ini tapırıq da. Bunu kopyalamağın bir yolu olsaydı. Neyse. Bu da burada. Bu beraber olacak. Deməli, bunun emi nə qədərdir? 100. Ben 60. 100 olsun. Kiçik emi nə qədərdir bunun? Ünüsü nə qədərdir? 40. 2'ye. O da oldu nə qədər? 200 gram. 200 gram. Hala. M, magnezyum oksid bu dəfə. Bərabərdir. Burada nə qədərdir? 40. Vurulsun neçəyə? 40. Mən bərabər 5'ə. 5'ə. Bu neçə eləyir? 200. 200'ə. O zaman neymiş efendim? Bərabərdir. Bəli, M1 bərabər imiş nəyə? M2. Səba, sən də bu cavabı almışdın. Bəli, belə almışdım, amma biraz fərqli eləmişdim. Ola bilər. Əslində istəsən qrupa ata bilərsən. Qoy uşaqlarda o həldə olsun, bu həldə olsun. Müqayisə eləsinlər. Belə mən də belə yazdım. Sualınız var mı? Xeyr. Yaxdır, gözəl. Uşaqlar, mən tapışıqları onda saxlayıram. Ondan o yenə getmirəm. Yəni ki, ondan o yenə ola bilsin ki, gələn dərs baxarıq. Niyə? Çünki mən istəyirəm ki, qalan
15-20 dəqiqəmi cəbri üsulundan əmsallaşdırmaya sərf edeyim. Çünki o çox ciddi məsələdir. Düzdür, siz videoya baxmışsınız, baxmamışsınız, onu babanızı yuya bilmələm, işinizdir. Amma mən əmsallaşdırmanı sizdən tələb edirəm. Çünki əmsallaşdırma olunmalıdır, vacib bir şeydir. İndi gəlin biz danışaq nədən? Bunu bağlayaq. Burada onda qaldı uşaqlar. Gəlin dəfə ola bilsin ki, davam edəcək. Siz bitirməm, sizə bitirin. Kəm kəsir varsa aradan qaldırın. Yenə davana baxarıq gəlin dəfə, yaxşıma? Çünki bu dəfə istəmirəm bundan şey eləyək. Yəni, bütün dərsin vaxtını alaq. Aha. İndi cəbri üsulla əmsallaşdırmaya aid məndə burada bir deməli şeylər var. Nə deyirlər? Tənliklər var. Kimya hazırlıq papkamızda. Əmsallaşdırma üçün tənlik nümunələri. Burada. İndi burada bir ton tənlik var. Mən bunu atıram qrupa. Sizdən gələn dəfə üçün nə tələb edirəm? Əsas gözləntim nədir? Buradan götürürsünüz. Buradan. Yazaq ki, bu faylın içindən, deməli içindən 10 tənlik seçib, ürəyiniz hansı istəyir? Onları bunlar kimyəvi tənliklərdir. Bəli. Cəbri üsulla əmsallaşdırın. Yəni hər kəsdən ayrı-ayrı həll gözləyəcəm ha gələndə. Yaxşı. Yəni ki bu gün olduğu kimi buna baxaq, ona baxaq olmayacaq. Bilmədiklərinizi təbii ki deyəcəksiniz o üzərində, amma hər kəsin həllərini istəyəcəm. Yaxşımı? Bunu göndərdim. İndi bu faylın içində nə var? Açaq bu faylı. Bu faylın içi bayaq da dediyim kimi doludur tənliklə. Yəni ki, bu İmran müəllimin kitabıdır. İmran Rəhimovun. Və bura o cəhətdən yaxşıdır ki, bir tənlik cənnətidir. Bu tənlik cənnətində biz bir tənlik götürüb onu cəbri üsulundan əmsallaşdırmaq istəyəcək. Gəlin hələlik çox mürəkkəbləşdirməyək. Belə mala-mala gedək və bu tənliyi götürək. Bəlkə bunu götürək. NH3 üstə gələk O2, NO plus su. Bu tənliyi aldıq. Gətirək bura. Buradan. Bu video, ola bilsin ki, bunun davamına videoda baxanda daha rahat başa düşəsiniz. Çünki biraz yorğun ola bilərsiniz, amma sıkıntı deyil. Əsas o ki, temanı tutun və qalanını videodan baxıb öyrənərsiniz. O şey deyil. Amma mütləq baxın sonra bu dərsin videosuna. İndi bunu etməzdən əvvəl mənim yenə burada bir gözəl göyçək simulyatorum var. Bilirsiniz ki, bu simulyatorlar bizim həyatımızın bir parçasıdır. Bu simulyatorlardan biri Simulations Chemistry balans eləyir. Nə eləyir? Tənliyi əmsallaşdırır. Bu ildə molekul, burada balansla bağlı var idi. De burada. Balanslaşdırma. Orada başqası da var. İndi bu daha rahatdır. O, bu şeydə equation balansdır. Bir dəqiqə. Bu tənlik əslində gedər deyə. Bu daha mürəkkəbdir. Bunu biraz çətin başa düşərsiniz. Bundan başlayaq. Bu anlamaq daha rahatdır. Deməli, sandviç misalı ilə gəlin əvvəlcə bir əmsallaşdırma nədir izah edək. Əmsallaşdırma nədir uşaqlar? Deyirsiniz ki, əslində bu şeydə daha çox şey yarayır. Məhdudlaşdırıcı reagentdə. Amma burada da işimizə yarayır. Baxın, çörək bir dənə. Pendir bir dənə. Sandviçə baxın, yoxdur. Niyə? Çünki bir pendirlə bir çörəkdən sandviç düzəltmək olmur. Olsa-olsa yaxmış olur. Düzdür mü? Amma... Olurum mənim çörək iki kere böləndə. Tamam olsun. Bizdə belə düzəltmirlər, bizdə belə edirlər. Belə, iki dənə olan kimi sandviç nə oldu? Hazır oldu. Deməli, bir sandviçi düzəltmək için bizə nə lazımıymış? İki dilim çörək, bəli, bir dilim pendir, gözəl. İndi bu məsələni biraz mürəkkəbləşdirək. Ətli sandviç düzəltmək istəyirik. Baxın, çörək götürdüm, iki dənə. Hələ sandviç hazır deyil. Pendir də götürək, hanım pendir, burada bir dənə. Ac vaxtımızda deməlim bizə nə izah edir. Hələ hazır deyil. Amma pendir də götürən kimi artıq nə oldu?
sendviç hazır oldu. Deməli bir dənə ətli sendviçin qurulması üçün bizə lazım imiş nə qədər? 2 dilim çörək, 1 dilim pendir və 1 dilim də nə? Ət. Əgər əlimizdə bunlar varsa sendviç hazır. İndi sizə bir sual verim. Gəlin sadə sendviçdən sual verim. Əgər mən 3 dənə sendviç düzəltmək istəyirəmsə, nə qədər çörək götürməliyəm? 6. 6 dənə. Gəlin baxaq görəcəyik gələcəyimi. 6. Və neçə pendir olmalıdır? 3. Gördünüzmü? Düpədir. Doğru. Sendviç hazırdır. Bu belə. İndi ətli sendviçdə, misal üçün, mən əgər 4 dənə sendviç istəyirəmsə, yox 4 çox olacaq, 4-ə çatmayacaq bu. 4-ə çatmayacaq. 2 dənə sendviç istəyirəmsə, nə olmalıdır? 4 dənə çörək. Doğru, 2 buradan, 2 də buradan və salam, 2 dənə sendviç hazırdır. Buna qədər sualınız yoxdur? Xeyr. Yoxdur. O zaman molekullara keçək. Baxın, bu artıq real molekullardır. Və burada tənliyə əmsallaşdırılıb. Fikir verirsinizmi? Yəni 2H2 üstə gəl 1O2 alınır H2O. Baxın, biz də deyirik ki 2H2. Gördünüz 2H2. 1O2. Gördünüz 1O2. Alındı nə qədər H2O? 2 dənə. İndi bəzən burada mənə sual verirsiniz ki, müəllim, mən oksigeni çox götürsəm nə olur? Əgər hidrogen yoxdursa, o çox götürdüyünüz oksigen elə reaksiya girmədən gedir, yığılır ora. Fikir verirsiniz? Amma belə. Amma mən hidrogeni artırsam, o zaman onlar başlayır sərf olunmağa. Baxın. Baxın, depodan yığılırlar. Fikir verin. Gördünüz? Belə. Buraya qədər sual yoxdur? Hayır, yoxdur. Yoxdur. O zaman gəlin bir ikisini özümüz edəyək. Deməli, level 1-dan edəyək bir dənəsini. Bunu kimə verək? Tunar, buyur, Seydov. Başla. Tunar. Əlim ammoniak... deyilməm, baxım, deyirəm. Ammoniakdan nə qədər götürdüm, Tunar? Yuxarı tənliyə bax. Ammoniakdan bir dənə götürməlisiniz. Yox, yuxarı bax da, tənliyə bax, yazıblar axı. Hə, 4 dənə ammoniak. 5 dənə oksigen. Bax, gör, sonluq düzdür mü? NO alınmayıb, su alınmayıb, ammoniak bir dənə... Bir dənə ammoniak niyə artıq qalıb bəs? Hə, niyə bir dənə ammoniak artıq qalıb, kim deyər? Orada 4 hidrogen atılır. Yox. Belə də olmalıdır ona görə. Baxın, çəki burad. Aa. Niyə bəs bir dəqiqə? Mən də səhv elədim burada. Və niyə şey artıq qalır ki? 4 dənə buradan götürmüşük. 5 dənə. Hə, biz bura da müdaxilə edirik. Biz onda bu tərəfə də müdaxilə edirik də burada bir dəqiqə. Mən bir dənə bunu start over vururum. Çünki başda mən bilmədim o nə tər oynamaq istəyir. Start over bir dəqiqə. Elə həmin tənlik. Aa, həmin tənlik gəlmədi. Bir dəqiqə, bu bizdən nə istəyir? Hə, aydındır da ona görə səhv olur. Başa düşdüm. Mən bayaq bu hissəyə fikir vermirəm. Burada leftovers var. Leftover nədir? Qabda qalanlar. Qabda qalanlar məsələsi var. Deyir ki, qabda deyir bir dənə C2H2 və... 2 dənə də oksigen qalmalıdır. O zaman mən bu C2H2-ni gözlənilən miqdar 2-dirsə, 2-dən 1-dən artıq götürməliyəm ki, biri neynəsin? Qabda qalsın. Mən 7 dənə də o 2 götürməlisin. Ayəsə ol, 5 dənə olmalıdır. Mən 7 dənə də bundan götürməliyəm ki, ikisi neynəsin? Qabda qalsın. Və çəkil. Allah Allah, indi nə oldu? Daha indi siz baxın, mən bir dənə fikirləşəcəm bu. Bizə neynəməyimizi istəyir ki? Yəni, oyunun qaydası nədir biz çözə bilmədik hələ? Məlim, burada mən produktlar sıfırdı axı, mən bir dənə də şey heç nə alınmayıb. Sadəcə leftovers qalmalıdır. Ona görə ki, bir dənə şey kaş ki, 2 dənə 2 o 2 qoyunuyorum. Haa, şeylər, düz deyir. Bax, heç mən onu fikir verirəm. Bir dəqiqə. Mənim alınan heç nə yoxdur da. Alınan heç nə yoxdur, onu düz deyir. Bir dəqiqə, bir dəqiqə. Oyun oynamaqla heç aram yoxdur. O şey alınanlar da var, ona görə toplayırıb. İndi gəlin baxaq, deməli SO2-dən SO2 artıq qalacaq mı? 2 dənə SO2 deyir. Biri reaksiya girən, biri artıq qalan. Bunu çözdük.
Deməli, bir dənə kükürd almışıq, Sudan iki dənə almışıq. Hidrogendən bir dənə artıq qalmalıdır. O zaman mən bu hidrogendən götürüm iki dənə ki. Bir dənəsi də artıq qaldı. Əla, kükürd qalıb bir dənə. Baxaq qabın içinə. Su iki dənə. İşimizə gizimizə baxıq. Bu nədir? SO2 bir dənə. SO2 iki dənə düzdür. Oksigen. Hidrogen. Məncə bu dəfə düz olacaq. Bir də siz baxın. Şey eləməyin. Bu dəfə də fail olmasın. Yetdik mi? Çək eləyək mi? Hadi çək. Buyur. Başa düşməmişik biz bu oyunun qaydasını. Bəs biz nəyi səhv edirik burada? Deməli bir dənə SO2. İki dənə hidrogen. Leftoverlər düzdür axı. Bir dənə kükürd qalmalıdır, qalır. İki dənə su qalmalıdır, qalır. İki dənə SO2 qalmalıdır. Mən deyim məlim. De görüm niyə. Mən yuxarı gördüm ki, mən bir SO2 üstə gəlsin, iki aşkı bərabərdir, bir SO2 gəlsin, iki aşkı o. Mən bizə produktlar hələ yuxarıdakı tənliyidir, anlanılardır. Deməli, tənliyin bu tərəfindəkiləri qoyuruq, bir dənə SO2 qoymam ola. Hələlik. Tənliyin bu tərəfinə müdaxilə edə bilmirəm, axı, mən ancaq bu tərəfə müdaxilə edə bilmirəm. Bir dənə SO2 qoymalıyım. Qoydum. Yox, mən, hamısını silin, bir dənə qoyun, tək tək deyirəm. Aa, elə başdan. Onda mən bir dəqiqə. Məmə, əvvəli çəkin. Bir dənə SO2 qolun, 2 dənə də H2. 2 dənə də H2. 2. Sonra ki, məmə, left orası artı qalanlar. Ona qədər 2 dənə də SO2 qoyun ora. Artı qalanlar. Aha. Bir dənə də H2 qoyun, şimdi düz çıxacaq. Yəni də H2. Deyəsən düz çıxacaq. Düz çıxacaq, məmə, 100%. Ha, oyun oynamaq belə bir şeydir. Nəysə, açıq deyim, yəni, bu oyunu oynamamışdım. Yəni, birinci dəfədə bu simulatorun bu hissəsinə giririk. Təşəkkürlər. Bunu oynamışdıq mı? Bəli, mən videoda. Mən televizorda oynamışdıq. Düzdür, televizorda olan oynamışdıq. Duran düz deyil. Bunu oynamamışdıq deyə xatırlayıram. Hansı videoda var idi? Bu olmaz deyə sendviçin o hissəsi olar. Bura gəlməmişik. Bax bu hissəsi olar. Mən bax o uzunlar var idi, tapamadım. Mən bir yaxın yanmağa başı sıranda gəlmişdik. Yanında kütlə atmağın. Ha, orada da buraya gəlmişdik. Ola bilər, ola bilər. Yəni ki, 350 dənə video çəkən adam belə olurdu. Yəni nə çəkdiyini xatırlamır. Ola bilər. Yaxşı, onda biz bir dənə də bir şey eləyəcəyik. Bu balans məsələsi var ya, ona da bir dənə baxacaq. Çünki orada əsas əmsallaşdırma balans deməkdir da. Bir dənə ona da baxaq, sonra tənliyimizə qayıdacaq. Hani bizim bu tərəzi? Bir də burada. Deməli, bu tərəzin məntiqi başqadır. Bunu çox işlətmişik. Yəni, burada hər şey aydındır. Gözəldir. Deməli, introduction. Tools, non, tərəzi, yaxşı tərəzi. Bir dəqiqə tərəzin qoyum. Əla. İndi, burada məqsəd odur ki, tənliyin sağ tərəfində hər atomlar nə qədər varsa, sol tərəfində də o qədər olsun. Tunar, buyur. Mən 3 dənə NH3 bərabərdir. Yox, 2 N2 üstə gəlsin. 3 dənə H2 bərabər 2 NH2-yə. 3 dənə H2 bərabərdir 2 NH3-ə. Belə mi deyirdin? Özür. Bir şey bunu belə eləyək. Tələsdin, olsun. Problem deyil, bir yerdə öyrənirik. Gözəl, bu da yetdi. İndi baxın, nə oldu burada uşaqlar? 2 dənə azot götürdüm. Fikirlərin azot N2. Sorry, 1 dənə N2. Və 3 dənə hidrogen götürdüm. Və nəticədə bütün tənlik boyunca, baxın, bütün tənlik boyunca azotların və hidrogenlərin sayı bərabər oldu. Yəni, tənliyin bu tərəfindəki azotlarla bu tərəfindəki azotlar bərabərdir. Yəni, bir şey başa düşək burada. Bunu təzdən eləyim. Baxın, bu dənə tərəzlərimizi seçək. Bu tərəzi. Azot, baxın, tənliyin sağı buradadır, solu buradadır. Fikir verirsiniz mi? Hidrogen, tənliyin sağı buradadır, solu buradadır. İndi baxın, mən azotu artıranda, baxın, tənliyin bu tərəfində azot... Açot kimi bir şey deyir demək olar. Məsələn, burada N-dən 2 dənə, burada 1 dənə, açot tapırıq 2. Bir dənə tunar, mən bitirim. Yəni, burada 2 verdisə, tərəzin bu gözü niyə aşağıdadır? Çünki bura da vermək lazımdır. Fikir verin. Baxın, azot düzəldi, amma hidrogen yıxılıb. Hidrogeni düzəltmək üçün bu tərəfdə 3-ü vur 2-yə, nə qədər hidrogen var? 6. Burada da 6 hidrogen olsun deyə 2-ni vurursunuz neçəyə? 3-ə. Yəni məntiq budur.
Kimin sağlığı var bu terazinin bağlı? Birini size vereceğim. Yoktu. O zaman separate water, suyun parçalanması. Bunu kim isteyir? Balanslaştırmak. Esmer buyur. Ne teklifin var? Ben orada H2'den 2 tane olacak. H2'den 2 tane olacak. Diyek yaxşı 2 belə. Bir de oksigenden 1 tane. Oksigenden 1 tane belə. Düpədüz. Süper. Əla. Kombasyon metan. Metan yanmasını kimi eləmək istəyir? Bu daha mürəkkəbdir. Risk eləməyin daha mürəkkəbdir. Toparlaya bilməyəcəksiniz pekələ. Bax görək. Bu simulatorları yəqin ki evdə tapa bilirsiniz. Lazım olsa deyin linklərini atım. Evdə oynamaq istəsəz baxarsınız. Yaxşı Əsmər. Getdik. Deyə gəlsin. Burada karbon H4'dən 2 dənə olacaq. 4 dənə olacaq. Hələlik 2 dənə götürüm. Olmasa verərik. Hə, oksigenlən 1 dənə olacaq. 1 dənə oldu. S2'dən də 2 dənə. 2 dənə bunu verdim. Və suya? Hə, suya da 1. 1 verdim. 2, bir dəqiqə 2. 2 verdim. 4 dənə. 4 dənə olmayacaq. Heç bunu çəkim aşağı. Sonra ne diyecek? Ha, H2'nin biraz azaldı. Düzeldi mi? Bensin. Böyle. Yani bu simülatörlerle işleyirsiniz. Emsallaştırma budur. Yani mesele budur ki burada 3 tane terazi olur. Böyle düşünün. Karbon terazisi, hidrojen terazisi ve oksijen terazisi. Bizim məqsədimiz odur ki, karbon tərəzisində gözlərini bərabərləşdiririk, hidrogen tərəzisində, oksigen tərəzisində və hər bir tərəzinin üzərində sağ və sol var. Yəni ki, sağda bu qədər var. Əvvəllər bunda daha çox idi. Mən bu 3 dənə şey yox idi, daha çox idi. Harda? Harda? Mən burada tənliklər tək 3 dənə deyil, daha çox idi. Yox, çoxdur. Burada qeym bölməsinə keçməmişəm axı. Qeymdə də 3 level var. Bunlar ücə şey kimi işləyirsiniz də. Belə. Burada işləyirsiniz. Və indi bu... Linkini atarsınız da mən bu. Bu linkini atayım. Gəlməm at. Tamam, bu linkini... Dəqiqə. Yox, Əsmər, şey deyirəm. Yəni, mən tənliyimi həll eləmək istəyirəm. Orada tənliyim qalıb. Ondan da dərsi bitirəcəm. Bir dəqiqə, burada copy link adresi olmalıdır. Var. Bu biridir. Atdım qrupumuza. Simulatorlardan. Bu birincisidir. Bu ne iş görür? Yani ikisine de bakarsınız da yaxşı mı? Daha indi ne iş görür ne? Sonra özünüz bakarsınız. Yaxşı. Bu da ikincisidir. Copy link adres. Deməli arada oyun da oynamaq lazımdır. Şıx Seydov, hə? Axırda mı? Axırda biraz lazım. Güzel. Tamam, belə. İndi ne inirik? İndi qaydırıq tənliyimizə. Bunu əmsallaşdıraq. Tarsı geçsin və onunla da dərsinizi bağlayaq. Deməli, burada məsələ nə deyim? Məsələ budur ki, bunu artıq siz əmsallaşdırdınız. Bayaq orada gördünüz ən azından. Amma mən istəyirəm ki, bunu cəbri üsulla gedək. Yəni ki, cəbri üsul bura tətbiq edək və əslində cəbri üsul nə işə yarayır, bunu çözək. Bu tənliyin bir kopyasını, bir nüsxəsini belə deyək də, bunun həmin altından yazaq. Yazaq ki, deməli, NH3 üstə gələk O2. Arada boşluqları özümü qoyuram. Və buradan da alaq ki, NO plus H2O. Gözəl. Bu tənliyi artıq silirik. Bununla ehtiyacımız yoxdur. İndi cəbri üsulu bilənlər mənə kömək edə bilərlər. Bir-bir stepləri getmək üçün ki, mən nə eləməliyəm. İlk öncə nə eləyirdik? Kim yadındadır? Adlandırdım. A, B, doğru, C, D, K. Doğru. Əmsalları bilmədiyimiz üçün əmsallara A, B, C və D varsa E, F, G deyə gedirdik. A, B, C, D. Əmsalları qoyduq. İndi ikinci işimiz nə idi? Kim deyir?
A2 deyə bilmədərdi. Yox, indi səbəb. Birinci azot yazırıq. Azot. Ayso, atomları yazırıq hələ ki. Atomları yazırıq, hidrogeni yazırıq. Fikirlərin hamısı bir-bir çıxardırıq qırağa. 2 nə qədərdilər? Sonra nəyi yazırıq? Oksijen yazırıq. Yəni bir şey unutmayın. Nə qədər elementiniz varsa, o qədər fərqli sayda nəyiniz çıxacaq? Əmsal. Tənliyiniz. Xırda-xırda tənliklər çıxacaq. Yəni baxın, bu şeylər var idi. Tərəzlər var idi. O birisi üsulda, simulyatorda. Bax, tərəzlərin hər biri burada əmələ gəlir. Prosto tərəzi kimi əmələ gəlmir. Nə kimi əmələ gəlir? Tənlik kimi. Yəni burada da 3 dənə tərəzi olur. Bu belə. Birinci tərəzdə azot üçün A nəyə bərabərdir? 1-ə. A mən C-yə. C-yə bərabərdir. A C-yə bərabərdir. Həm də burada dil dəyişib bir şey eləmək istəyirəm. Belə bir şey eləmək istəyirdim. A nəyə bərabər imiş? C-yə. Şimdi yəni A nəyə C-yə bərabərdir? Bunu nəticə izah edərsiniz? D yox mənim, C-yə bərabərdir. C-yə, C-yə. C-yə yazmışam. Çünki azotun qarşısında C durur bir yerdə, bir yerdə isə A durur. Doğru. Azotun qarşısında tənliyin bu tərəfində A durur, bu tərəfdə isə C durur. Yəni siz A-nı C-nə artırmaqla azotu idarə edə bilirsiniz. Gözəl. Hidrogenə nə yazaq? Kim deyər? 3A bərabərdir. 2D-yə. 2 nəyə? 2D-yə. D-yə. Doğru. Bura nə yazaq? Oksigenə? B bərabərdir. 2D bərabərdir. 2D bərabərdir. 2B bərabərdir. Mən C üstə gəl. D-yə. D-yə. Səma gəldi. Cavablar bitdi. Deməli, bu yazıldı. İndi burada başlayırıq. Elə birinə qiymət verməyə ki, digər çox sayda məhsul ortaya çıxsın. İndi fikir verin. A-ya qiymət versəm, A mənə C-ni verər. A-dan istifadə edib D-ni də tapa bilərəm. Bir dən fikirləşin bunu. Və A-nı, C-ni, D-ni biləndən sonra gəlib aşağıdakı tənlikdə nəyi də tapa bilərəm? B-ni. O zaman verdiyimiz qiymət A üçün olsun və olsun 1. Burada birinə biz qiymət veririk. Yadda saxlayın. Hər hansı birinə qiyməti biz atırıq. Və bu çox zaman nə olur? 1 olur. Bir. Əgər A 1-dirsə, avtomatik olaraq C bərabərdir. Mən 2 versiyonu daxil yaxalar, müəllim. Kəsir alınmasın deyə. Aysol, o sizi çaşdırmasın. Turan dediyi yoldan getməyin. Niyə? Mənim təcrübəm deyir ki, çox zaman 1-dən artıq qiymət verəndə başqa problemlər çıxır. Ona görə də 1 verin, qoyun kəsirə düşsünlər. Turan yəqin ki, kəsiri görür, ona görə deyir. Kəsir məxrəcdə vurub çıxararıq onu. O problem deyil. Yaxşı? A, C. İndi burada gəldik, yazdıq ki, 2D bərabərdir. 3 vurulsun. Nəyə? 1-ə. 1-ə. D olsa 1-5. 2D. Dəqiqə. Yox, onluq kəsə salmayın. 2D bərabərdir 3-ə. Və D bərabərdir nəyə? 3 bölünsün 2-yə. 2-yə. Bunu mən solduracağım. Niyə soldururam deyəcəm indi. İstəmirəm ki, bu hissəsi diqqətinizi cəlb eləsin. Yəni ki, istəyirəm ki, bura cəlb eləsin diqqətinizi. Yaxşı mı? D-nə çıxdıq. İndi qaldı orada nə? B. B haqqında da bilirik ki, 2B-miz bərabərdir. Nəyə? C üstə gələk. Bəli, C üstə gələk D-yə. C neçədir? D mən 3 bölü 2. B mən 1.4-də 1 çıxır. Bildim. İndi gözlə. İndi gözlə. İndi bura qədər bu əmsalların hamısı neçə vurmalıyıq ki, o kəsirdən azad olsunlar? 2-yə. 1-i 2-yə vurduq. Bu elədi 2. Yeni qiyməti 2-dir. Bunu da vurduq 2-yə. Yeni qiyməti 2 oldu. Və bunu da vurduq 2-yə. Deməli, vurduq 2-yə. Məxrəci ixtisar getdi. Yeni qiyməti nə oldu? 3 oldu. İndi 2B üçün gedəndə artıq D-nin hansı qiymətini istifadə edə bilərəm? 3. Onu da istifadə edə bilərəm, birincini də istifadə edə bilərəm. Amma bir şey unutmayın. Əgər mən artıq D-ni 2-yə vurmuşamsa, avtomatik olaraq bu tərəfi var, ha? Baxı, bu balansdır. Bunu da nəyə vurulmuş formada götürməliyəm? 2-yə. 2-yə. O zaman 2B yox. Artıq məni nə maraqlandırır? 4B. 4B. Çünki vurmuşam axı. 4B bərabərdir. Artıq burada nə var? C neçədir? 3 üstə gəldi. 2 üstə gələk. 2 üstə gəldi.
3. Bu neçeli? 3. 3. Bu da beraberdir. 4 B'si bunun beraberdi 5'e. Eğer 4 B'si 5'e beraberse B'si özü neye beraberdi? Bitam 25. 5 bölme. Bölme bölme. Aysol. 5 bölünsün 4. Bölme. Onluk kese salma. Bu da B beraberdi. Olur, yine 4'e vuracak. Neçe? 4'e vuracak değil mi? Tamam. Ha, yine gelecek. Vurma ameliyatından biri gelecek. Ha, şimdi burada B beraberdir. Demeli 4'e vuranda 5 artı. 20. Yok yok, kesir mehrezi gitti. 5'e. Aha, şimdi bu vurma ameliyatını bulan hamısı için de teşarlasak. İkiye vurmuştuk. Böyle diyeyim. Tabi burada biraz karışıklık olur. Bunu bir daha aydın izah edeyim. Videoda bu daha aydın izah olunur. Bakın. B'ni 4'e vurmuşam düz değil mi? İndi elə bilirsiniz ki A'nı, C'ni, D'ni yenə 4'e vurmalıyam. Ama halbuki bunları artıq neçəyə vurmuşam? 2'ye. 2'ye vurmuşam. Ay sol. 2'ye vurduğum üçün qalan neçə olur? 2 olur. 2'ye olur. Bəli, 2. Bu da olur 4. Bu da olur 2. 4. Evet, 4. Bu da olur 2. Oldu neçə? 6. Və indi son əmsallarımızı gəlin tənlikdə yerinə qoyaq. Tənliyin bir kopyasını alaq. Getirək aşağı. Bu daha gözəl oldu. Burada biraz fərqli getdi əslində. Videoda belə deyil. Biraz daha dəyişikdi. İndi A'nın qiyməti neçədir bizim üçün? Baxırıq. 4. B'nin qiyməti neçədir bizim üçün? Hanı B? B'nin qiyməti 5. B 5'dir. Bəli. C'nin qiyməti? 4. 4. D'nin qiyməti? D'nin de cimeti 6. Yoxlayın əmsalları. Gəlin baxaq. 4 azot orada, 4 azot burada. 4'ü 3'e vurduq 12, 6'ın 2'ye vurduq 12 hidrogen düz. 5'i 2'ye vurduq 10, 4'ü oldu 6'sı orada 10. Böyle. Bir şey burada yenə deyirəm. Unutmayın ki, vurduğunuz vuruqları sonradan nəzərə alın. Yəni bir dəfə vurmuşsunuzsa yətirib bir də həmlədə də vurmayın. Yəni orada arada neçə dəfə vurduğunuza fikir verin. Böyle. Sualınız var mı nəsə? Xeyr, yox. Yoxdur. Buna ait bizim iki dənə videomuz var. Birini mən çəkmişəm, birini də deyəsən Səfxanov Bayram çəkib. Daha hazırda bu il 10-cu sinifə gələcək oğlandı. O videoların ikisini də yerləşdirmişəm məncə ora. Olmasa ikinci video deyim mən atım. 10 dənə də tənliyi özünüzə seçirsiniz. Bu üsuldan başlayırsınız deyilməyə əmsalaşdırmalı. Sual var? Xeyr. Oldu. Onda bugünlük bu qədər. Zapsi də söndürüm. Mən bizə 8-də kimyası keçirəm.